Ölkədə gərgin ictimai-siyasi durum var. Rəhbərlik bunun fərqindədir və bu üzdən islahatlar aparmağa məcburdur. Lakin yenə də atılan addımlar göstərir ki, buna islahat demək mümkün olmaz. Bunun əsl adı islahat imitasiyasıdır. Məsələn, Ramil Usubov bir neçə ay öncə Daxili İşlər Naziri vəzifəsindən azad edilərək Təhlükəsizlik Şurasının katibi vəzifəsinə təyin edildi. Onun yerinə isə birinci müavini Vilayət Eyvazov təyin olundu. 19 oktyabr olayları zamanı göründü ki, Eyvazov özünü təsdiqləmək üçün polisə daha sərt olmağa göstərişi verib. Usubov isə faktiki olaraq Təhlükəsizlik Şurasında əyləşməklə həm dövlətə, həm də polisə nəzarət imkanları əldə etdi. Oxşar sərəncamla da Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyevin işdən azad edildiyi halda Təhlükəsizlik Şurasının üzvü kimi saxlanılmasında da təkrarlandı. Yəni 81 yaşlı Mehdiyev artıq hər gün əziyyət çəkib işə gəlməli olmayacaq, ancaq dövlətə evdən nəzarət edəcək. Xoşuna gəlməyən istənilən məsələyə bu dövlət üçün təhlükədir deyib ona qadağa qoyacaq.